Buyurun. Şeyler canım, teşekkür edeceğim. Özünü gördünüz mü? Başka bir şey. Şeyde rekorunda var. Hörmətli media nümayəndələri, hər birinizi salamlayırıq. Bugün Dövlət Miqrasiya Xidmətinin 2021-ci ildə fəaliyyəti ilə bağlı ənənəvi mətbuat konfransında sizin hər birinizi salamlayırıq. 2021-ci il ölkəmizin tarixində Şanlı Azərbaycan ordusunun tarixi zəfəri ilə yadda qalacaq. Ona görə ilk olaraq mən xalqımızı bu zəfər münasibəti ilə təbrik etmək istərdim və şəhidlərimizin əziz xatirəsini dərin ehtiramla yad edirik. Qəlblərimizi isə möhkəm can sağlığı və uzun ömür arzu edirik. Hesab edirik ki, Ali Baş Komandanın rəhbərliyi altında yaşanan bu qələbə bizim dövlətimizin inkişafı üçün, gələcək uğurları üçün daha böyük zəmin yaratmışdır və növbəti illərdə bizim fəaliyyətimiz təbii ki, bu istiqamətdə daha da genişlənəcəkdir. Bugünkü görüşümüzdə isə biz 2021-ci ildə Dövlət Miqrasiya Xidmətinin fəaliyyəti, tətbiq olunan yeniliklər, çətinliklər barədə danışacağıq və sizin sualları cavablandıracağıq. Ümumi olaraq 2021-ci il bildiyiniz kimi bütün dünyada COVID-19 pandemiyası ilə mübarizə ili kimi qəbul edilir və demək olar ki, bizim dövlət də qlobal dünyanın bir hissəsi kimi bu mübarizə tədbirlərinin həyata keçirilmişdir və pandemiyanın təsirlərindən kənar qalmamışdır. Ona görə mən 2020-ci ildən danışarkən əsas olaraq ili iki hissəyə bölmək istərdim. Yəni 2020-ci ilin əvvəl iki ayı, hansı ki pandemiyanın deməli təsirlərindən artıq biz sərt təsir etməyə başladığımız dövrə qədər olan müddət və ondan sonraki. Niyə mən bu iki dövrə bölürəm? Çünki biz əgər slaytları xayiş edirəm belək, baxsaq görərik ki, 2020-ci ilin yanvar-fevral aylarında biz bütün istiqamətlər üzrə 2019-cu ilə müvafiq dövrü ilə müqayisə etsək, bütün göstəricilərdə biz artım müşahidə edirdik. Yəni bu həm ölkəyə gələn əcnəbilərə sayında, həm əldə edilən yaşama icazələrinin sayında, müraciətlərinin sayında və biz deməli, iki slayddan biz görürük ki, demək olar ki, bütün rəqəmlərdə 10-15% ətrafı bir irəliləyiş var və hesab edirik ki, nəzərə alaraq ki, son illər dövlətimiz tərəfindən turizmin təşviqi, investisiyaların ölkəmizə cəlb edilməsi istiqamətdə həyata keçirilən tədbirlərin davamı olaraq, bu ildə əgər COVID pandemiyası baş verməsəydi, miqrasiya prosesi baxımından da çox dinamik artımla müşahidə edilən bir il ola bilərdi. Ancaq nəzərə alaraq ki, mart ayının 24-dən artıq ölkəmizdə karantin tədbirləri qüvvəyə minməyə başladı və bu ayın sonuna qədər də bu tədbirlər hazırda qüvvədədir və bu dönəmin həmçinin beynəlxalq sərhəd keçmələrə tətbiq olunan məhdudiyyətlər, həmçinin ölkə daxilində müəyyən regionların, şəhərlərin giriş-çıxış məhdudlaşması ilə müşahidə olunan tədbirlər təbii ki, miqrasiya proseslərinə də öz negativ təsirini göstərmişdir. Ümumən, dünya üzrə insan yer dəyişməsinin biz ən aşağı səviyyəsini bu il ərzində müşahidə etmişik və hesab edirəm ki, belə bir dönəmdə pandemiya ilə mübarizə tədbirləri artıq çevik deməli, qərarlar tələb edirdi və dəyişən qərarlar tələb edirdi və təbii ki, biz də dövlət orqanı olaraq maksimum çalışırdıq ki, bu qərarlara uyğun olaraq ölkəmizdə yaşayan əcnəbilərin miqrasiya xidmətlərindən istifadə etməsini və ümumi olaraq bu qərarların bu şərtlər daxilində minimum təsir etməsi üçün maksimum səy göstərək. Ona görə Dövlət Miqrasiya Xidmətinin fəaliyyəti bu dönəmdə əsasən gördüyünüz kimi 5 istiqaməti əhatə etmişdir. Yəni, dəyişən tələblərə uyğun xidmətin fəaliyyətinin təkmilləşdirilməsi və biz bunu deyərkən mən xüsusilə qeyd etmək istəyirəm ki, pandemiya ilkin başlayan zaman
ölkədə böyük bir sayda şəxs, 59.963 şəxs, növbəti slaytda biz bunu görə bilərik. Bu şəxslərin deməli, hüquqi vəziyyətinin tez bir qaydada belə deyək, hansısa formada müəyyənləşməsi tələbi yaranmışdır. Çünki bu o şəxslərdir ki, ölkəmizdə viza müddətinə daxil olmuşdular və ya vizasız qaydada 90 gün müddətinə daxil olan şəxslər idi ki, onlar beynəlxalq sərhədlərə müəyyən edilən məhdudiyyətlər səbəbindən ölkəni tərk edə bilmirdilər və yaxud tərk etmək istəmirdilər. Belə bu şəxslərin müraciətlərinə karantin tədbirləri çərçivəsində baxılması üçün Dövlət Miqrasiya Xidməti tərəfindən bu şəxslərin özləri tərəfindən heç bir əlavə müraciət olmadan bu şəxslərin müraciətləri deməli, legallaşdırdı və bu hesab edirik ki, bu ilkin tədbir idi bu şəxslərə yönəlik. Həmçinin Dövlət Miqrasiya Xidməti tərəfindən bu müddətdə heç bir əcnəbinin ölkədə məcburi qaydada yəni çıxarılması üçün tədbirlər görülmədi, yəni inzibati qaydada kənara çıxarılma tədbirləri dayandırıldı. Bildiyiniz kimi pandemiya dövründə həmçinin ölkəmizdə fəaliyyət göstərən xarici ölkə səfirliklərinin fəaliyyətində olan məhdudiyyətlərlə bağlı bir çox şəxslər pasport müddətləri bitir və onların yenilənməsində də müəyyən çətinlikləri yaranırdı və bu hallarda Dövlət Miqrasiya Xidməti tərəfindən yarandı və bu şəxslərin ölkədə legallaşması, onların müraciətlərinin qəbul edilməsi belə deyək, mövcud pasportları əsasında həyata keçirildi. Yəni onların etibarsız sənədlə ölkədə olması da bir güzəşt kimi, bu şəxslərə yönəlik tədbir kimi nəzərə alınmışdır. Həmçinin qeyd etməliyik ki, bu dönəmdə deməli, bu şəxslərə yönəlik Recording is on. Saxlama mərkəzlərinə deməli, məcburi yerləşdirmə tədbirləri də dayandırılmışdır. Ümumiyyətlə, Dövlət Miqrasiya Xidmətinin saxlama mərkəzlərində də bütün karantin tədbirləri diqqətdə saxlanılmış və hazırda bu deməli, mərkəzdə yalnız öz könüllü müraciəti əsasında şəxslər saxlanılır ki, bu da həmçinin bu şəxslərin ölkədə yaşaması üçün dəstək xarakterli saxlama kimi qiymətləndirilir. Növbəti bir istiqamət məlumatlandırma tədbirlərinin artırılması olmuşdur. Bildiyiniz kimi, Dövlət Miqrasiya Xidməti ilkin olaraq deməli, çağrı mərkəzinin fəaliyyətini gücləndirmişdir. Çağrı mərkəzi 24 saat fəaliyyətsiz xidmət göstərir və bir sıra əcnəbi dillərdə məlumatları təqdim edir. Dövlət Miqrasiya Xidməti bütün mümkün məlumatlandırma üsulları ilə bu həm özünün rəsmi internet səhifəsi, deməli, sosial şəbəkə hesabları vasitəsilə həmçinin tamamilə olaraq məlumatları media nümayəndələrinə göndərməklə bu prosesdə maksimum deməli, səmərəli olmağa səy göstərirdi. Və elektron xidmətlərimiz yeniləndi və həmçinin sadələşdirildi. Çünki nəzərə alaraq ki, geniş sayda kütlə elektron xidmətlərdən istifadə üçün müraciət etdi. Biz hesab etdik ki, burada həmçinin və ümumi olaraq çox sayılı şəxslərin belə deyək, bacarıqlarına uyğun elektron xidmətin maksimum sadələşdirilməsi üçün biz maksimum bu prosesi sadələşdirdik. Çünki nəzərə aldıq ki, bəzi hallarda yaşlı deməli, şəxslər də müraciət edə bilərdi və çox gənc yaşı olan şəxslər də müraciət edə bilərdi. Ona görə elektron xidmətlər elə bir formada təqdim olundu ki, bu xidmətlərdən məhdud sayda informasiya texnologiyaları, bilikləri olan şəxslər də istifadə edə bilsinlər. Nümunə üçün növbəti slaytda, deməli, biz bunu görürük. Bu slaytda siz Dövlət Miqrasiya Xidmətinin saytına daxil olan kimi müraciətlərin izlənilməsi imkanı, yəni bu xidmət vasitəsilə əcnəbi görə bilir ki, onun hazırda ölkədə olması, deməli, legaldır, legal deyil, onun müraciəti varsa hansı səviyyədədir. Ödənişlərin axtarışı, əgər hər hansı bir dövlət rüsumu ödəməlidirsə, onun ödənilməsi üçün müvafiq, deməli, ödəniş kodunun əldə edilməsi. Bildiyiniz kimi, ölkəmizdə SMS icazələr tətbiq olunur, yaşayış yerini tərk etmək üçün. Bu xidmətdən istifadədə əcnəbilərə rahatlığını maksimum təmin etmək üçün bax, belə bir məlumatlandırma Dövlət Miqrasiya Xidmətinin elektron resurslarında yerləşdirilib. Ümumi olaraq yanaşma ondan ibarət olmuşdur ki, əcnəbilər tam rahat formada bu məlumatları əldə edə bilsin.
Növbəti bir yenilik onunla bağlı olmuşdur ki, miqrasiya xidmətlərindən istifadə edən şəxslər bilirlər ki, əvvəllər miqrasiya xidmətlərinə yaşama icazələrinin əldə edilməsi zamanı, müraciət zamanı deməli, müvafiq anket formaları internet səhifədən indirilir. Müvafiq məlumatlar daxil edildikdən sonra yenidən sayta yüklənirdi. Lakin artıq birbaşa anket formaları elektronlaşdırılmışdır və istifadə edən şəxslər qeyd edən məlumatları birbaşa ilə internet səhifə üzərindən daxil etməklə bu məlumatları Dövlət Miqrasiya Xidmətinə göndərə bilirlər. Ümumi olaraq bu dönəmdə Dövlət Miqrasiya Xidmətinin elektron xidmətlərindən istifadə edən şəxslərin sayında 18.5 dəfə artım müşahidə etmişik və bu da göstərir ki, karantin dönəmində elektron xidmətlər və elektron infrastruktur tapşırıqların, deməli, vəzifələrin öhdəsindən gələ bilmişdir. Və onu da qeyd etmək istəyirəm ki, ümumi olaraq 2020-ci ildə də Dövlət Miqrasiya Xidməti və 2019 və 2018-ci ildə olduğu kimi son 3 ilin nəticələrinə əsasən asan xidmət indeksi üzrə, deməli, 85.54% göstərici ilə ən yüksək nəticəni göstərmişdir. Yəni, birinci yerə layiq görülən dövlət qurumu olmuşdur. Onu da qeyd ki, bu indeks daha çox dövlət orqanları tərəfindən göstərilən xidmətlərin səmərəliyini qiymətləndirən bir indeksdir. Və çox sevindirici haldır ki, bu indekslərdə Dövlət Miqrasiya Xidmətinin nəticələri yüksək olmuşdur. Məlumatlandırmanın artırmaq üçün Dövlət Miqrasiya Xidmətinin internet səhifəsi də bu ümumiyyətlə tamamilə dəyişdirilmiş, yəni həm dizayn baxımından, həm funksional yeniliklər baxımından yenilənmişdir. Həmin internet saytın deməli, üz qabığının şəklini biz yerləşdirmişik slaytlara. Migration.gov.az linki üzərindən deməli, keçib və yoxlanıla bilər və gördüyünüz kimi bu internet səhifədə əcnəblərə lazım olan bütün məlumatlar rahat əl çatan formada təqdim edilir. Növbəti bir məlumatlandırma istiqamətində sayt isə bizim beynəlxalq tərəfdaşlarla olan layihəmiz çərçivəsində bu miqrasiya siyasəti üzrə beynəlxalq mərkəzlə Dövlət Miqrasiya Xidməti ilə əməkdaşlıq çərçivəsində yaranan bir saytdır ki, bu deməli, miqrasiya yönümündən əcnəbilərə bütün zəruri məlumatları təqdim edən bir internet səhifədir. Bu migration2.az saytıdır ki, burada da sırf Azərbaycana deməli, səfərinin məqsədindən asılı olaraq təhsil, işgüzar səfər, əmək fəaliyyəti deməli, asılı olaraq bütün məlumatları deməli, aydın formada təqdim edən bir saytdır və biz bu saytda 2020-ci il ərzində təqdimatı həyata keçirilmişdir. Ümumi olaraq mən qanunvericilik sahəsində olan dəyişikləri qeyd etmək istərdim. 2020-ci il həmçinin miqrasiya proseslərini tənzimlənməsi ilə bağlı deməli, 46 normativ hüquqi akta dəyişiklik edilmişdir. Ancaq bunlardan bir neçə əsasını mən qeyd etmək istərdim. Bunlar deməli, qanunlara edilən dəyişikliklərdir. Miqrasiya məcəlləsinə 2020-ci ildə edilmiş dəyişikliyə əsasən ölkəmizdə müvəqqəti yaşama icazəsi almaq üçün əsaslar genişləndirilmiş və əgər əvvəl deməli, ali təhsil və deməli, orta məktəb orta məktəblər yəni dediyimiz təhsil mərhələsi əhatə olunubsa, artıq deməli o ixtisaslaşmış təhsil də deməli əsaslara əlavə edilmişdir. Yəni ixtisaslaşmış təhsil bu texnikumlar və peşə təhsili dediyimiz təhsil formasıdır. Həmçinin qanunvericiliyə edilmiş dəyişikliyə əsasən deməli, müvəqqəti olma müddətlərinin uzadılması, vətəndaşlığa qəbul, bərpa çıxma və Dövlət Miqrasiya Xidmətinin vahid miqrasiya məlumat sistemindən olan çıxarışların əldə edilməsi üçün xidmətlər artıq bütün asan xidmət mərkəzlərində göstərilməyə başlamışdır. Bu da əcnəbilərin, ölkəmizdə olan şəxslərin miqrasiya xidmətlərinə çıxış imkanlarını genişləndirmişdir. Belə ki, bu dəyişikdən əvvəl yalnız Dövlət Miqrasiya Xidmətinin
qəbul şöbələri və regional idarələri vasitəsilə bu xidmətləri əldə etmək olurdusa, artıq ölkəmizdə fəaliyyət göstərən bütün asan xidmət mərkəzləri vasitəsilə deməli, əcnəbilər yaxınlaşa və miqrasiya xidmətlərinə çıxış əldə edə bilərlər. Bu il qanunvericiliyə baş verən əhəmiyyətli dəyişikliklərdən biri də xarici dövlətin vətəndaşlığını qəbul edən şəxslərlə bağlı olmuşdur. Belə ki, qanunda əvvəlki müddəyə əsasən, tələbə əsasən xarici dövlətin vətəndaşlığını qəbul edən Azərbaycan vətəndaşında olan şəxs bir ay müddətində bu barədə məlumat vermədikdə cinayət məsuliyyəti müəyyən edilmişdir və qanunverici edilmiş dəyişikliyə əsasən deməli, bu əməl dekriminallaşmış, yəni cinayət məsuliyyəti aradan qaldırılmışdır. Hesab edirəm ki, bu da bu il ərzində baş verən əsas qanunvericilik dəyişiklikləridir. Təbii ki, bu dönem beynəlxalq deməli, əməkdaşlıq baxımından və müqabil hüquq bazasının təkmilləşdirilməsi baxımından da əhəmiyyətli olmuşdur. Dövlət Miqrasiya Xidməti tərəfindən hazırda 43 dövlətlə qarşılıqlı qaydada müxtəlif sazişlərin və beynəlxalq hüquqi sənədlərin hazırlanması üzrə iş davam etdirilir. Bu il Türkmənistanla Azərbaycan arasında miqrasiya sahəsində əməkdaşlıq üzrə hükumətlər arası saziş imzalanmışdır. Həmçinin miqrasiya proseslərinə çox əhəmiyyətli tövbə verən qardaş Türkiyə Respublikası ilə bildiyiniz kimi vizadan azad etmə barədə saziş imzalanmış və qüvvəyə minmişdir və 13 avqust tarixindən artıq Türkiyə vətəndaşları da ölkəmizə 90 gün müddətinə hər hansı bir viza tələbi və məhdudiyyət olmadan rahat səfər edə bilərlər. Hazırda mən ölkəmizə giriş-çıxış qaydaları barədə də qeyd etmək istəyirdim. Qeyd edim ki, hazırda deməli, beynəlxalq sənədlərə tətbiq edilən məhdudiyyətlə bağlı beynəlxalq hava limanı vasitəsilə ancaq ölkəmizlə deməli, Azərbaycan vətəndaşları ilə bağlılığı olan şəxslər, bu yaxın ailə üzvləri və müvəqqəti və daimi yaşama icazəsi olan şəxslər ölkəyə səfər edə bilər. Vizasız qaydada gələn ölkələrdən olan şəxslər isə iş icazəsi varsa, bu qaydada deməli, ölkəmizə səfər edə bilərlər. Dövlət Miqrasiya Xidməti tərəfindən hazırda deməli, ölkə hüdudlarından kənarda olan şəxslər üçün müvəqqəti yaşama icazələrindən müraciət etmə imkanı dayandırılmışdır. Bu ölkəmizdə deməli, sərt karantin tədbirlərinin də davam etməsi ilə bağlıdır. Amma ümumi olaraq qeyd etmək istəyirəm ki, bu il ərzində müəyyən dönəmlərdə Dövlət Miqrasiya Xidməti tərəfindən bu imkanlar təmin edilmişdir. Sadəcə hazırda müqayisəli baxdıqda daha sərt karantin dönəmində olduğumuz üçün kənarda olan şəxslərin müraciət etmə imkanları məhdudlaşdırılmışdır. Ümumi olaraq karantinlə bağlı Dövlət Miqrasiya Xidməti tərəfindən bütün mümkün güzəşlər əcnəblərə və vətəndaşlığı olmayan şəxslərə edilir. Bu, müəyyən sənədlərin təqdim edilməsi ilə bağlı ola bilər. Bu, müəyyən şəhərlərə və rayonlarımıza tətbiq edilən karantinlə bağlı, belə deyək, hər hansı bir yer dəyişmə səbəbindən tələb olunan hansısa bir sənədlərin, hansısa bir prosedurların təqdim edilməsi ilə bağlı ola bilər. Daimi yaşama icazəsilərinin əldə edilməsi üçün bilirsiniz ki, Azərbaycan dili və əcnəblərin hüquq və vəzifələrinin yoxlanılması üzrə imtihanlar həyata keçirilir. Bu imtihanlar da bu il ərzində müəyyən dönəmlərdə video formatda qəbul edilirdi. Müəyyən dönəmlərdə sərt karantin tədbirlərində müəyyən müddətdə bu imtihanların keçirilməsi dayandırılırdı. Ancaq heç bir halda bu vəziyyət ölkəmizdə olan əcnəblərin belə deyək, narahatlığına səbəb olmayacaq bir formada tənzimlənirdi. Hazırda da bu imtihanlar keçirilmir. Eyni zamanda qeyd etmək istəyirəm ki, Dövlət Miqrasiya Xidməti tərəfindən əcnəblərə Azərbaycan dili kursları keçirilirdi. Bu kurslar da eyni qaydada, müəyyən müddətdə onlayn qaydada deməli, keçirilirdi. Ancaq karantin tədbirləri sərtləşdirilən vaxt biz bu kursların da keçirilməsini dayandırırıq. Hazırda qeyd etdiyim kimi həmin o sərtləşdirilmiş dönəmdə olduğumuz üçün bu kursların da keçirilməsi müvəqqəti olaraq dayandırılmışdır. Beynəlxalq əməkdaşlıq sayəsində danışanda mən xüsusilə tərəfdaşlarla icra etdiyimiz beynəlxalq layihələri qeyd etmək istəyirəm. Hazırda Dövlət Miqrasiya Xidməti tərəfindən 2020-ci ildə 6 beynəlxalq layihənin deməli, icrasına başlanılmışdır. Bu layihələrdən biri də
Beynəlxalq Miqrasiya Təşkilatı ilə hazırlayıb. Həmçinin bu il ərzində dövlət Azərbaycan hökuməti Miqrasiya və İnkişaf üzrə Qlobal Forumun idarə heyətinə üzv seçilmişdir. Onu da qeyd etmək istəyirəm ki, bu təşkilat Miqrasiya və İnkişaf üzrə Qlobal Forum dünyada miqrasiya proseslərini tənzimləyən ən geniş beynəlxalq bir platformadır və hesab edirik ki, Azərbaycanın da belə bir platformanın idarə heyətində təmsil olunması ölkəmizin həmçinin beynəlxalq sahədə həyata keçirdiyi tədbirlərin bir nümunəsidir. Deməli, görülmüş tədbirlərlə bağlı mən digər deməli məqamları qeyd edəcəm, statistik məlumatların təqdim edilməsi zamanı və hər bir müvafiq statistika ilə bağlı mən həmin statistikanın əhatə etdiyi dönəmə aid müəyyən məlumatları da sizə qeyd edəcəm. Ona görə biz keçid alırıq statistik məlumatlara. Gördüyünüz kimi edirik və bu azalma da qeyd edir ki, təbii ki, COVID pandemiyasının təsirləri ilə bağlıdır. Müvəqqəti yaşamaq üçün icazə ölkələr üzrə bölgüsündə də deməli, siz müşahidə edə bilərsiniz. Burada da qonşu dövlətlər hazırda deməli, sıraya başçılıq edir. Daimi yaşamaq üçün icazələr isə ölkəmizdə 5 il müddətinə müəyyən edilən icazələrdir və bu icazələrin də verilməsində 18%-lıq azalma müşahidə edilir. 2019-cu ildə 2041 şəxsə belə bir icazə verilibsə, 2020-ci ildə 1669 şəxs belə icazələri əldə etmişdir. Daimi yaşamaq üçün icazə ölkələr üzrə siz müşahidə edə bilərsiniz. Növbəti slayt iş icazələri ilə bağlıdır yəqin ki. İş icazəsi bildiyiniz kimi ölkəmizdə əmək fəaliyyətinin məşğul olmaq üçün verilən icazələrdir. Bu icazələrdə biz 9%-lik azalma müşahidə edirik. Hesab edirəm ki, mövcud vəziyyət nəzərə alınarsa, bu azalma çox deyil və hesab edirəm budur ölkəmizdə bu dönəmdə də sahibkarlıq fəaliyyətinin, müəyyən dinamikanın olmasının göstəricisidir. Dövlət Miqrasiya Xidməti mütəmadi işə götürənlərlə, təhsil sektorunun nümayəndələri ilə deməli, görüşlər keçirilir. Bu, o qrup deməli, segmentdir ki, mütəmadi olaraq Dövlət Miqrasiya Xidmətindən icazələr alması üçün müraciət edirlər və bizim də fəaliyyətimizdə vacib istiqamətlərdən biri tətbiq etdiyimiz deməli, praktika barədə, yeniliklər barədə məlumatlandırmanı gücləndirməkdir və gördüyünüz kimi bu görüşlərdən keçirilən şəkillərdir və həmçinin onu da qeyd edim ki, Dövlət Miqrasiya Xidməti bu il özəl sektorla olan diyaloqun qurulmasına görə deməli, mükafata layiq görülmüşdür və növbəti deməli, şəkildə həmin bu mükafatın verilməsinin göstəricisidir. Mükafatı təklif edən qurum isə Kaspian Enerji deməli, klub tərəfindən verilmişdir. Qanunsuz miqrasiya qarşı görülmüş tədbirlərdə 51%-lik bir azalma var. Bu, yəni ölkədə miqrasiya qanunvericinin tələblərini pozduğuna görə məsuliyyətə cəlb edilən şəxslərdən söhbət gedir və bunun azalmasının da səbəbləri var, müxtəlif səbəbləri var. Bir, bu onunla bağlıdır ki, bu dönəmdə Dövlət Miqrasiya Xidməti əcnəblərin tam legallaşması üçün maksimum səy göstərmişdir. Həmçinin qanunsuz miqrasiya qarşı mübarizə tədbirlərinin əhatəsini belə deyək, miqyasını azaltmışdır və bunun nəticəsində belə deyək ki, bu tədbirlərdə də azalma həyata azalma müşahidə olunur. Qanunsuz miqrantları saxlama mərkəzində yerləşdirmə faizində də gördüyünüz kimi 73% azalma var. Mən artıq qeyd etdim ki, ümumiyyətlə pandemiya dövründə saxlama mərkəzində demək olar ki, çox məhdud sayda şəxs yerləşdirilib və sayda olan artım sayda əsasən pandemiyadan qabaq olan 2 ay yarımlıq bir dönəmi əhatə edir və oraya yerləşdirilən şəxslər qeyd etdiyim kimi öz müraciəti əsasında həmin şəxslərə müəyyən saxlama şəraiti ilə bağlı müəyyən dəstək xarakterli olunaraq nəzərə alınmışdır. Bu saxlama mərkəzi qapalı bir müəssisə olduğundan burada pandemiya vəziyyəti nəzərə alaraq bütün sanitar gigiyena tədbirləri görülmüş və müsbət bir haldır ki, bu saxlama mərkəzində heç bir saxlanılan şəxslər arasında heç bir COVID-ə yoluxma halı aşkar edilməmişdir.
Qaçqın statusunun alınması ilə bağlı müraciətlərdə 87% azalma müşahidə olunmuşdur. Bildiyiniz kimi, ölkəmizə həmçinin digər ölkələrdən qaçqın statusunun alınması ilə bağlı müraciətlər üçün digər ölkə vətəndaşları müraciət edirlər. Bu statistikada da 52% azalma var və bu status əsasında yaşayan şəxslərin statistikası təqdim olunur. Bu 2020-ci ilin bölgüsüdür. Gördüyünüz kimi şəxslərin sayı məhduddur. Növbəti bir slayt qaçqın statusu almış şəxslərə yol sənədinin verilməsi ilə bağlıdır. Biz 2020-ci ildə çox əhəmiyyətli bir tədbir olmuşdur. Bu status almış şəxslər artıq digər ölkələrə səfər etmək üçün onlara beynəlxalq sərhəd keçmə sənədi kimi qəbul edilən tanınan yol sənədləri təqdim edilmişdir və hesab edirik ki, bu da 2020-ci ildə bu şəxslərə yönəlik əhəmiyyətli hadisələrdən biridir. Azərbaycan Respublikasının vətəndaşına qəbul və qarpa ilə bağlı rəqəmləri diqqətinizə təqdim edirik. Ümumi olaraq qeyd etməliyik ki, mövcud pandemiya ilə bağlı Vətəndaşlıq Məsələləri Komissiyasının iclasların cədvəli məhdud sayda olmuşdur. Bununla belə 409 nəfər vətəndaşlığa qəbul, 8 nəfər isə qarpa olunmuşdur 2020-ci ildə və onu da qeyd etməliyik ki, 2020-ci ilin yeni il bayramı ərəfəsində müraciətləri əsasında 3 böyük vətən müharibəsində şəhidlərimizin analarına cənab prezident tərəfindən vətəndaşlığa qəbul edilməsi barədə müvafiq sərəncam imzalanmışdır. Vətəndaşlığın mənsubiyyətlə bağlı bildiyiniz kimi Dövlət Miqrasiya Xidməti həmçinin Azərbaycan Respublikasının vətəndaşına mənsubiyyət araşdırmasını həyata keçirir, aparır və 2020-ci ildə də gördüyünüz kimi bu istiqamətdə müraciətlərin sayında demək olar ki, iki dəfə azalma baş vermişdi təqribən və bunun da statistikası sizə təqdim edilir. Müəyyən edən şəxslərdən 16706 şəxs müraciət etmiş və 15597 şəxsin Azərbaycan vətəndaşı deməli sayılmışdır. Xidmətə daxil olan müraciətlərin sayında dinamikada da 60% biz azalma müşahidə edirik. Gördüyünüz kimi və müraciətdə olduğu yer üzrə qeydiyyatı alınma, müvəqqəti olma müddəti uzadılması, iş və yaşama icazələri və digər müraciətlər də bağlıdır. Təbii ki, ölkəyə gələn əcnəbilərin sayında olan azalma özünü həmçinin müraciətlərin də sayında göstərir. Bu birbaşa bağlı olan göstəricilərdir. Readmissiya ilə bağlı Dövlət Miqrasiya Xidməti bildiyiniz kimi digər dövlətlərdən olan Azərbaycan vətəndaşlarından geri qəbulunu həyata keçirir. Readmissiya sazişləri çərçivəsində 2020-ci ildə bu istiqamətdə də deməli, kəskin azalma olmuşdur. Gördüyünüz kimi 68% bir azalma var. Ümumiyyətlə, ölkəmizdə karantin tədbirləri tətbiq olunan tarixdən 24 deməli, mart tarixindən çox məhdud sayda readmissiya həyata keçirilmişdir. Demək olar ki, keçirilməmişdir. Yalnız charter reisi vasitəsilə çox məhdud sayda readmissiya olmuşdur və olan rəqəmlər isə 2020-ci ilin deməli, yanvar, fevral aylarını əhatə edən bir dövrdür. Ancaq sorğularla bağlı azalma isə gördüyünüz kimi elə də çox deyil. 1,3% azalma var. Yəni bu deməkdir ki, bizim digər dövlətdə olan tərəfdaşlar sorğularla bağlı məlumatlar daxil olur və Miqrasiya Xidməti tərəfindən icra edilirlər. Çağrı mərkəzinə gələn zənglərdə 2,2 dəfə artım müşahidə edilmişdir. Gördüyünüz kimi bu da karantin tədbirləri ilə bağlı əsasən zənglər ölkəmizdə özlərinin hüquqi vəziyyətinin aydınlaşdırılması, müraciətlərinin baxılması, vəziyyətinin müəyyən edilməsi, bir sıra zənglər SMS icazələrlə bağlı o kodların müəyyən edilməsi ilə bağlı olmuşdur. Bununla belə çağrı mərkəzi qeyd etdiyim kimi gücləndirilmiş rejimdə işləmiş və deməli, qısa gözləmə deməli, vaxtı ilə bütün zənləri cavablandırmaq üçün səy göstərmişdir. Çağrı mərkəzinə həmçinin internet üzərindən, Dövlət Miqrasiya Xidmətinin mobil tətbiqi üzərindən zəng etmək mümkündür. Yəni, həmçinin internet üzərindən bu zənglər qəbul edilmiş, həmçinin Dövlət Miqrasiya Xidmətinin internet saytında yerləşən onlayn bələdçi vasitəsilə müraciətlər olmuşdur və onlayn bələdçiyə də bu dönəmdə müraciətlər kəskin artmışdır.
Növbəti slayt gördüyünüz kimi çağrı mərkəzinə daxil olan zənglərin bölgüsü ilə bağlıdır. Burada da zənglərin əsasən hansı istiqamətdə olması göstərilir. Vətəndaş müraciətləri ilə bağlı gördüyünüz kimi 46%-lik bir azalma olmuşdur dövlət miqrasiya xidmətinə. Vətəndaş müraciətlərinin növü ərizələr, şikayətlər və təkliflərdir. Və qəbul olmuş müraciətlərə baxılmasının nəticəsi gördüyünüz kimi demək olar ki, böyük əksəriyyət müraciətlər müsbət öz həllini tapmışdır. Yəni, qanunvericiliyi izah edilmiş, təmin edilmiş, qismən təmin edilmiş və ya aidiyyəti dövlət orqanlarına göndərilmişdir. Təmin olunmamış müraciətlərin sayı deməli 12% müəyyən edilmişdir. Dövlət Miqrasiya Xidmətinin rəisi tərəfindən, ümumiyyətlə rəhbər heyəti tərəfindən hər ay qəbullar keçirilir və bu qəbul günləri Dövlət Miqrasiya Xidmətinin internet saytında yerləşdirilir və Dövlət Miqrasiya Xidmətinin rəisi də hər ayın sonuncu cümə günü deməli, qəbul keçirilir. Pandemiya dönəmində, yəni bu karantin tədbirləri ilə əlaqədar video qəbul formasında bu tədbirlər həyata keçirilmişdir və sərt karantin tədbirləri olan dönəmdə isə vətəndaşlar ümumiyyətlə dövlət miqrasiya xidmətinə yaxınlaşmadan evlərindən və olduqları yerdən qoşulmaqla bu qəbul prosesində iştirak etməsi təmin edilmişdir. Dövlət miqrasiya xidməti bu dönəmdə həmçinin sosial layihələri diqqətdə saxlamışdır. Dövlət miqrasiya xidmətinin həm də dəstəyi ilə fəaliyyət göstərən miqrasiya könüllüləri ictimai birliyi çox aktiv iştirak etmişdir bu dönəmdə də. Həm ölkəmizdə könüllüləri əlaqələndirmə mərkəzi tərəfindən həyata keçirilən tədbirlər çərçivəsində, həmçinin bizim beynəlxalq tərəfdaşlarla birgə həssas kateqoriya olan əcnəbilərə, yəni yaşı çox olan əcnəbilərə, ölkəmizdə qaçqın statusu olan şəxslərə yönəlik dəstək layihələrində iştirak etmişdilər, ailələrə yardım göstərmişdilər, həmçinin müxtəlif istiqamətli layihələr həyata keçirilmişdir, onların layihələrinin sayı 15 olmuşdur və hesab edirəm ki, miqrasiya könüllüləri də 2021-ci ildə çağırışlar fonunda fəaliyyətlərini aktiv şəkildə vura bilmişdilər. Son slaytda Dövlət Miqrasiya Xidməti ilə əlaqə vasitələrini diqqətinizə təqdim edirik və Dövlət Miqrasiya Xidməti məlumatlandırmanı gücləndirmək üçün Telegram sosial şəbəkəsinin də deməli, qoşulmuşdur və bu platformadan da istifadə etməklə məlumatlandırmanı çatdırır. Ümumi olaraq hesab edirik ki, Dövlət Miqrasiya Xidməti üçün deməli, 2021-ci ildə uğurlu bir il olmuşdur. Dövlət Miqrasiya Xidməti rəhbərlik tərəfindən qarşıda müəyyən edilmiş tapşırıqların, vəzifələrin öhdəsindən gəlmək istəyi göstərilmişdir. Və ölkədə olan əcnəbilərin hüquqi vəziyyətinin müəyyənləşdirilməsi, onlara miqrasiya xidmətlərinin göstərilməsi istiqamətində fəaliyyətimiz davam edir. Əziz media nümayəndələri, bu məlumatlandırmanı qeyd edərkən mən burada sizin də rolunuzu xüsusilə qeyd etmək istəyirəm. Bu məlumatlandırma işində siz də Dövlət Miqrasiya Xidmətinə daim dəstək olmuşsunuz və bizim məlumatların həm öz internet resurslarında paylaşılması, müvafiq şərtlərin verilməsi baxımından bizə dəstək olmuşsunuz. Mən bu məlumatlandırma işindən danışarkən ümumiyyətlə kənar tərəfdaşlarla işi qeyd etdikdə xüsusilə Dövlət Miqrasiya Xidmətinin yanında fəaliyyət göstərən İctimai Şuranı qeyd etmək istəyirəm. Bizim İctimai Şura da həmçinin həm bizim fəaliyyətimiz barədə məlumatlandırmanın təşkil edilməsi, həmçinin daxildə tətbiq etdiyimiz qaydalarla bağlı miqrasiya siyasətinin müəyyən etməsi ilə bağlı müzakirələrin keçirilməsi üçün səmərəli tərəfdaş olmuşdur bizimlə bu yolda, bu il ərzində də və bizim görüşlərimiz mütəmadi həyata keçirilir və dünən də biz İctimai Şura ilə növbəti 2021-ci ilin ilk görüşünü keçirmişik. Və bu baxımdan mən həm vətəndaş cəmiyyəti üzvlərinə, həm kütləvi informasiya vasitələri nümayəndələrinə öz təşəkkürlərimizi bilirik. Qısa olaraq demək istədiyim təqdimat xarakterli çıxış bundan ibarət idi. İndi hər hansı bir suallar olarsa, təbii ki, biz onları cavablandırmaqdan məmnun olardıq. Qeyd etdiyim kimi, təqdimatda istifadə olunan bütün statistik rəqəmlər və məlumatlar
tedbir bittikten sonra elektron kaydıyla size gönderilecektir. Bu ürün herhangi bir geyikler, suallar varsa memnuniyetle onları cevaplandırır. Birinci sualı mənə artık qeyd edilir. Gümay xanım Eşad kızı deməli müraciət edib. Gümay xanım, buyurun. Salam, salam əlim. AP informasiya agentliyindən günaydı. Mənim sualım budur ki, bu il üçün hazırda nə qədər readmissiya ilə bağlı sorğu var? Yəni nə qədər insanın bu il ərzində readmissiya vasitəsilə ölkəyə gətirilməsi gözlənilir? Çox sağ olun Günay xanım. Deməli, slaytlarda orada bu il ərzində readmissiya ilə bağlı olan sorğunun rəqəmini mən sizə... Aha. 145 olub ötən il. Deməli, belədir, bəli. Keçən il 145 nəfər readmissiya deməli olunub. Keçən il ərzində sorğular deməli 480 sorğu olub, amma ümumi olaraq indiyə qədər deməli 4647 sorğu olub. Ümumi olaraq deməli 4647 sorğu olub. Keçənki rəqəmlər deməli sizdə var. Amma 1914 nəfərin sorğusu müsbət cavablandırılıb, lakin hələ geri qaytarılması həyata keçirilməyib. O baxımdan qeyd edə bilər ki, 1914 nəfərin geri qaytarılması prosesi belə deyək nəzərdə tutulur. Yəni bu proses gedir. Çox sağ olun. Sağ olun, sağ olun. Növbəti suallar varsa xahiş edirəm bu video formatı olduğuna görə belə əlimizi qaldırmaqla yəqin ki biz. Mənim sualım olacaq. Buyurun. Gülnar Nazim qızı Anyusan saytından. Mən bilmək istədim ki, Vüsal müəllim, son bir ildə Azərbaycana qaçqınlıq üçün müraciət edənlərin sayı nə qədər olub? Yəni nə qədər müraciət olub? Bir də ikinci sualım olacaqdır ki, 2021 yanvarın 1-nə kimi Azərbaycana siyasi motivlə müraciət olanların sayı nə qədərdir? Çox sağ olun. Deməli, Azərbaycana 52 nəfər müraciət edib, 52 nəfər müraciət edib 2020-ci ildə. Bu, əvvəlki ilə müqayisədə 87% azalma olub. Bu şəxslərin deməli içində, deməli, dəqiq orada bizdə bölgü yoxdur hazırda, onu biz sizə təqdim edərik. Ancaq əsasən qaçqın statusu üçün müraciət edən şəxslər, bəli, 4 orada istiqamət üzrə müraciət edirlər. Bu siyasi baxışlardır, irqi, dini, ayrı seçkilikdir. Siyasi, sosial və siyasi mənsubiyyət. İrqi, dini, milli, sosial və siyasi mənsubiyyət. Bəli, 4 dənə. Amma dəqiq bölgünü biz sizə göndərərik. Orada deməli bölgünü biz sizə göndərərik. Adətən amma deməli müraciət sayı 52 olub. İkinci sualıma da zəhmətiniz cavab verərsiniz. İkinci sualıma da çox gözləyirəm. Azərbaycandan siyasi motivlə mühacirət üçün xarici müraciət edən şəxslərin sayı nə qədər olub? Azərbaycandan yox, belə bir statistika yəni bizdə aparılmır. Çünki dövlət miqrasiya xidmətində belə bir statistika aparılmır. Bu adətən qarşı dövlətlərin özündə yəni belə bir məlumatlar ola bilər. Məsələ, bizdə nə qədər mühacir gedib, heç bir məlumat yoxdur da bizdə o barədə. Xeyr, o bir statistika aparılmır. Çünki gedən şəxs getdiyi ölkədə müraciət edir, dövlət miqrasiya, həmin deməli, qarşı tərəfdə hansı dövlətə ki, deməli, yaşayır, həmin dövlətdə müraciət edir və müraciət etdikdə o hansı səbəblərlə müraciət edir, hansı əsaslar göstərir, o qarşı dövlətin deməli, miqrasiya qurumlarında olur bu məlumat. Yəni, konkret ölkələr üzrə baxmaq olar, ancaq ümumi olaraq belə bir statistika yoxdur. Çox sağ olun, təşəkkür edirəm. Növbəti, Azər müəllim, buyurun. Salam, müəllim. Səsim gəlir də yəqin ki.
Mən mikrofon kompüterdən danışıram, ona görə narahat olmayın ki, səsim gəlmirlər. Yox, çox sağ olun, təşəkkür edirəm. Çox maraqlı təqdimat oldu. Arada bir texniki nasazlıq ucbatından mənə informasiya gəlib çatırdı. Mən xahiş edirəm ki, o kütləvi informasiya vasitələrindən zaman həm də bizim ictimai şuraya da göndərsinlər, zəhmət olmasa. Bir də burada maraqlı suallar verildi. İstər qaçqınlarla bağlı, istər yadmisiya ilə bağlı. Ola bilsin təqdimatın içində həmin rəqəmlər var. Ola da bilsin ki, o indi suallar indi verildi. İndi belə bir məlumata ehtiyac olduğu göstərilmək ki, onu da elə təqdimata daxil edərlər, müvafiq idarələr sonra bizə göndərərlər. Ola bilsin təqdimatın içində var. Bir də sizi təbrik eləmək istəyirəm və həm də özümüzü təbrik eləyirəm ki, biz Miqrasiya üzrə Ümumdünya Forumun İdarə Heyətinin üzvünə qəbul olmuşuq. Bu, həqiqətən də çox ciddi bir nailiyyətdir və hesab edirəm ki, Dövlət Miqrasiya Xidmətinin 2020-ci ildə həyata keçirdiyi uğurlu siyasətin nəticəsidir ki, artıq biz belə bir mötəbər bir qurumun idarə heyətinin üzvlüyündə təmsil olmuşuq və çox sağ olun ki, çıxışının zamanı Dövlət Miqrasiya Xidməti yanında İctimai Şuranın keçən ilki fəaliyyətini xüsusilə qiymətləndirdiniz, belə dəyərləndirdiniz. Biz də hər zaman olduğumuz kimi istər kütləvi informasiya vasitələri üçün açıq, istərsə cəmiyyət üçün açıq bir strukturuq və hesab edirəm ki, ictimaiyyətlə sizin aranızda bir körpü funksiyasını yerinə yetirməklə biz həm ictimaiyyətə, həm də Dövlət Miqrasiya Xidmətinə bu formada xidmət göstərmiş oluruq və bütövlükdə Respublikamız üçün. Çox sağ olun, təşəkkür edirik və bizim də İctimai Şura 2020-ci ildə həyata keçirilən fəaliyyətinizi çox yüksək dəyərləndirir. Çox sağ olun. Suallarınız yoxdursa, suallar yoxdursa, onda əgər icazə verirsinizsə, tədbirimizi yekunlaşdıra bilərik, əgər heç bir etiraz və suallar olan yaza da bilər. Yazma imkanı var da burada. Deməli, mənə məlumat verildi ki, bugün bizim hörmətli jurnalistlərimizdən Kəmalə xanımın bugün ad günüdür. Ona görə biz istəyərdik Kəmalə xanımı da bu gün məsibəti ilə təbrik edək. İlhamə xanım, çox özür istəyirəm. İlhamə xanım, sizi təbrik edirik. Deməli, və bir daha sizə bugün tədbirdə iştirakınız üçün təşəkkürümüzü bildiririk. Qeyd etdiyim kimi, qeyd olunan məlumatlar sizə göndəriləcək. Yeni ildə də, bizim bu yeni ildə ilk görüşümüzdür. Yeni ildə də sizin hər birinizə uğurlar arzu edirik. Yox, əlavə bir sual yoxdur. Hər birinizə uğurlar arzu edirik, əhvalınız xoş olsun və ümid edirik ki, bu ildə tədbirlərimiz və fəaliyyətimiz daha da genişlənəcək və növbəti hesabat tədbirlərində biz sizi daha müsbət, daha yaxşı nəticələr barədə məlumatlandıracaq. Təşəkkür edirik. Sağ olun.